Bismillahirrahmanirrahim. La havlə və la quvvətə illə billahil aliyyil azim. Rəbb şirah li sədri və yəssir li əmri və hlul uqdatən min lisani yefqahu qavli. Xoş gördük sizi, hörmətli və əziz dinləyicilər. Bildiyimiz kimi biz bu gözəl və mübarək aylarda yaşayırıq. Belə düşündük ki, bu gözəl və bərəkətli aylarda əzizlərimizlə Ağa əleyhissalatu vəssalamın Həmmama buyurduğu təqvalar haqqında olan kəlamını oxuyub və tərcümə eləyək. İnşallah ki, bu bərəkətli ayda Əhl-i Beyt əleyhissalatu vəssalamın və xüsusilə də Ağa əleyhissalatu vəssalamın bu gözəl fərmanşatından layiqincə istifadə edib və özümüzü Ramazan ayına hazırlayıb və Ramazan ayının bərəkətindən, fəzilətindən daha layiqincə istifadə eləyə bilək inşallah. Hədisdə nəql olunur, Ağa əleyhissalatu vəssalamın Həmmam adlı bir sahabəsi Ağa əleyhissalatu vəssalama yaxınlaşaraq və Həzrət əleyhissalatu vəssalamdan təqvalıları vəsf eləməsini xahiş edir. Elə bir vəsf ki, hətta kəənni ənzuru iləyhim, Həzrət Əliyə xitab edir ki, ya Əmirəl müminin təqvalıları mənim üçün elə bir vəsf eləyinən ki, mənim gözümün qabağında o təqva əhli canlansın və mən onları müşahidə edə bilim. Ağa əleyhissalatu vəssalam ilk öncə bir balaca bu istəkdən vaz keçmək istəyir. Sonra Ağa əleyhissalatu vəssalam Həmmamın bu sualında buyurur ki, İttəqillah və əhsin, ey Həmmam, təqvalı ol və yaxşılıq eləginən, fə innəllahə məəlləzinət təqav, vəlləzinə hum muhsinun. Bil və agah ol ginən ki, həqiqətən də Allah Taala təqva əhlinin və yaxşılıq eləyən insanların yanındadır. Həzrət əleyhissalatu vəssalam bu bir cümlə ilə istəyir Həmmamı qani edib və sualını cavablandıra. Amma Həmmam Ağanın bu cümləsinə qani olmur. Fələm yəqnə Həmmam bi hazəl qavl. Həmmam ağanın bu cavabına qani olmur. Hətta əzəmə əleyhi. Ağa əleyhissalatu vəssalamdan təkidlə, israrla istəyir ki, Ağa əleyhissalatu vəssalam təqva haqqında və təqvalıların xüsusiyyətləri haqqında daha geniş söhbət eləyə, daha geniş əhvalatından danışı və onları vəsf eləyə. Təqva İslam ədəbiyyatında olduqca geniş və çox şaxəli və əhatəli bir mövzudur. Əhl-i Beyt əleyhissalatu vəssalamın tövsiyələrində, Ağa Rəsulallahın kəlamlarında olduqca geniş özünə yer tutub, əhəmiyyət olduqca ciddidir. Müxtəlif cəhətlərdən bu təqvanı Əhl-i Beyt əleyhissalatu vəssalam bizim üçün məna edib. Biz sadəcə iki hədisə işarə eləyib və bu iki hədislə təqvanın mənasını əzizlərin xidmətinə çatdırırıq. İmam Sadıq əleyhissalatu vəssalamın hədisində nəql olunub ki, ağadan təqva haqqında, təqvanın təfsiri və izahi haqqında sual olundu. Ağa İmam Sadıq əleyhissalatu vəssalam çox sadə və rahat bir cümlə ilə təqvanı məna edir. Ağa buyurdu ki, Ənla yəfqədəkəlla heysu əmərək. Təqvanın mənası budur ki, Allah Taala sənə əmir elədiyi yerlərdə səni itirməyə, Vəla yəraka heysu nəhak
və o yerlərdə ki, sənə nəhi eləyib, o yerlərdə də səni görməyə, təqvanın bir cümlədə olan mənası bu cürnədir. Allah Taalanın dediyi yerlərdə, əmir elədiyi yerlərdə insan tapıla, ola və Allah Taalanın çəkindirdiyi və nəhi elədiyi yerlərdə də insan görsənməyə, bu təqvanın ilkin və bir cümlədə olan mənasıdır ki, ağa İmam Sadıq əleyhissalatu vəssalam bəyan eləyir. Digər bir hədisdə ağa əleyhissalatu vəssalamın kəlamında buyurulur ki, Huvə ənnəhu ləv vuzə əməlükə ələ təbəqin vələm yücəl əleyhi qitaun. Əgər sənin əməlin bir tabaqda qoyulub və üstü örtülmədən, üstünə heç bir, bir əşya salınmadan tifə bihi ələ əhli dünya bütün dünyanı gezdirsələr ləma kanə fihi şeyun təstəhyi minhu o əməllərin içində səni xəcalətə verə biləcək və səni utandıracaq bir əməl olmasa buna deyirlər təqvalı insan. Təqvalı insanın əməli bu həddəyəcəndir, bu keyfiyyətləndir ki, insanın bütün əməlləri yığla bir tabağın içinə qoyulub və bütün dünyanı gezdirsələr, insan o əməllərin nümayiş olunmasından heç bir xəcalət çəkməsə, utanmasa öz elədiyi əməllərdən, deməli, bu təqva əhlidir və təqvanı özündə yaşada bilib. Əhl-i Beyt əleyhimussalatu vəssalamın kəlamında təqvanı bu cürnə və bu xüsusiyyətlərlə çalışıblar ki, bizə başa salıb və bizim üçün təqvanın mənasını aşılasınlar ki, təqva bu xüsusiyyətlərdə olan mənəvi və nəfsani mələkəyə və nəfsani istəyə deyilir. Təqvanın əhəmiyyəti haqqda da Allah Taala ayələrdə və Əhl-i Beyt əleyhimussalatu vəssalam söhbətlər edib. Ayədə Allah Taala təqvanın əhəmiyyəti haqqında buyurub ki, Zalikəl kitab la reybə fihi hudən lilmuttəqin. Bu ayədə Allah Taala hidayətin zəmini üçün təqvanın olmasını şərt bilib. Bəyan eləyir ki, bu kitab hidayət edicidir, hidayət etmək üçün gəlib, amma o insanları bu hidayət edəcək ki, o insanlarda təqva xüsusiyyəti ola. Təqvası olanları bu kitab hidayət edə bilər. O insanlar ki, təqvadan kənardılar, onlarda hidayət olmaq zəmini də tamamilə aradan gedib və onlarda hidayət olmaq ümidi də əbəs bir ümiddir. Təqva olduğu haldadır ki, insan Allah kəlamından istifadə edə bilər. Bu həddəyəcən əhəmiyyət böyüdür. Digər bir hədisdə Allah Taala buyurdu ki, Tilkəl cənnətülləti nurisu min ibadina mən kana təqiyya. Cənnət bizim bəndələrimizdən olan o insanlara irs olaraq çatacaq ki, o insanlar təqvalı olalar. Təqvalı olan insanlardır ki, cənnətə sahib çıxıb və cənnətin və behiştin varisi ola biləcəklər. Əhəmiyyət bu həddəyəcəndir. Behişt varisi olmaq istəyənlər mütləqdir ki, özlərində bu təqva xüsusiyyətini cəm eləyə bilsinlər. Allah Taaladan istəyək, inşallah Allah Taala bizi həqiqi bəndələrindən və həqiqi təqva əhlindən eləsin inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.